Bugün Abşeron Milli Parkının yaranması günü ilə bağlı Milli Parkda açıq qapı günü keçirilib. Həmçinin ziyarətçilər Milli Parka giriş haqqından azad ediliblər. Əməkdaşlarımız da parka üst tutublar. İzləyək. Milli Park Abşeron Yarımadasının cənub-şərq qurtaracağında, rayonun Şah Dili adlanan hissəsində 783 hektarlıq sahədə yerləşir. 65 kilometr uzaqlıqda yerləşən park Bakıya ən yaxın vəhşi təbiətli milli park hesab edilir. Burada nəsli kəsilməkdə olan nadir flora və fauna növləri qorunub saxlanılır. Ümumiyyətlə, Abşeron Milli Parkı mühüm subataqlıq ərazilərindən biridir. Azərbaycan subataqlıq quşlarının miqrasiya xəttinin üzərində yerləşir və elə bir neçə Ramsar ərazimiz də var. Bunlardan gələcək potensial ərazilərdən biri də Abşeron Milli Parkıdır. 3 turizm marşrutu fəaliyyət göstərir. Abşeron Milli Parkı öz unikallığına görə belə deyim, fərqlənən bir ərazilərdəndir. Həmçinin məhz bu ərazi dənizin quruyla birləşdiyi bir yerdir. Şahdili burnu deyilən ərazi, yəni xəritədə qartalın dimdiyinə bənzəyən ərazi məhz Abşeron Milli Parkının ərazisində yerləşir. Milli parkı gün ərzində ziyarət edənlərin əksəriyyəti vəhşi heyvanlardan çox flaminqolar görmək istəyir. Birinci və velosipedlə gəlirəm, dedim görüm necə olur. Təəssürat əladır, hələ davam edəcəm yenə. Burada nələr müşahidə elədiniz? Flaminqoları görə bildiniz mən əsası? Flaminqoları, hə, indi baxıram, amma o quşlar uzaqda kila bilməm nədir. Bir də axıra qədər də davam edəcəm, orada da deyəsən quşlar olmalıdır yenə. Facebookda gördük ki, elan olunub, burada bugün qapı açıqdır da. Daha çox nəyi görmək istəyirsiniz bu ərazidə? Biz flaminqoya, bizə deyiblər ki, burada flaminqo var, biz gəlmişik flaminqoyu görmək üçün, amma binokl qaldı maşında. Park ziyarətçiləri bax bu əraziyə gələndə dəniz sahilində flaminqoları izləmək istəsələr əgər mən deyərdim ki, hər dəqiqə yaxınlıqda olmurlar. Elə hazırda da flaminqolar çox uzaqdadır və onları yalnız binokl vasitəsilə müşahidə eləmək mümkündür. Yəni həmin vasitə ilə daha yaxından görmək olar. Amma bir məqamı qeyd edeyim ki, onların hazırda yalnız səsini eşidə bilirik. Parkda olan digər quş növlərinə gəldikdə isə burada çox maraqlı, yəni hamının marağına səbəb olan, yəni flaminqo var. Qu quşlarından iki növ, fısıldayan qu quşu və harayçı qu quşunu müşahidə elədik. Həmçinin təxmini 5000-dən artıq ördək müşahidə elədik. Onlara hansı ki yırtıcı quş olan yəqin ki Ağdəniz, Ağquyruq dəniz qartalı hücum eləmişdi və onlar narahat olub öz yerlərindən qalxdılar. Qarışıq ördək dəstəsi idi. Ondan başqa burada qaşqaldağ, ördək, qarabatdağ, qağayı, paz dimdik və ördəklərin bir sıra növlərinə rast gəlmək mümkündür. Fevralın 9-unda isə Lənkəran, Astara və Lerik rayonlarının ərazisini əhatə edən Hirkan Milli Parkında açıq qapı günü keçiriləcək. Ziyarətçilər giriş haqqı ödəmədən parka daxil olub, Hirkan tipli meşələrin biomüxtəlifliyi ilə tanış ola və Xanbulan gölünə açılan mənzərəni seyr edə biləcəklər. Səbinə Qurban, Namiq Abdullayev, İsa İsayev, ARB Xəbər.